xanımlar olsun, istər bəylər olsun, bu sualla bağlı müraciət çoxdur. Mm -hmm. Hətta sosial şəbəkədə belə canlı efirə bağlananda əvvəllər ən çox bunu bəylərdən duymaq olurdu. İndi xanımlar da müraciət edir ki, Samira xanım, mənim evlilik kimi qorxum var. Mm -hmm fobiya əslində bir var evlilikdən çəkinmə, amma fobiya bir başqa məsələdir artıq, çünki e, fobiya orada panik atakə aid olan əlamətləri görmək olur. Yəni insanın normal bir sevgi münasibəti var, münasibət yaşayır, amma evlilik sözü gəldikdə həmen tərələmə, ürək döyüntüsünün çox olması, boğulma, bu kimi hallar keçirməyə başlayır. Təbii ki, bunun bir səbəbi vardır. Ən çox bəylərdə bu rast gəlinir. Panika atak kimi əlamətlər göstərirsə, bu bağlı ola bilər onun təməldə, ailədə ata və anasının boşanması və yaxud da şiddət bir şiddət görüb ailədə ona bağlı ola bilər ki, artıq fobiya halına alıbdır ki, hansı ki buna qammafobiya deyilir amma günümüzdə, yəni bu fobia halında deyil də sanki bir evlilikdən çəkinmə kimi var ki, bu təbii ki siz mm -hmm. düzgün qeyd elədiniz ki, boşanmaqla ə, son illərdə siz bilirsiniz ki, nə qədər boşanmalar oldu və sanki ə, bundan ehtiyatlananlar, velici də evlilik yaşı artıq qalxıb. Əvvəldən biz görə bilərdik ki, 18-19-20 yaşında xanımların ailə qurmağını və yaxud da bəylərin 24-25 yaşında artıq bu yaş qalxıbdı, rəqəmlər qalxıbdı. E, gec evlilik başlayıb. Əslində subyektiv fikrimdir, mənim şəxsi fikrimdir. İ hmm. e, zamanayə görə, indiki zamanayə görə mən bunun tərəfdarıyam. Çünki yaş nə qədər üstündürsə, insan bir o qədər nə hmm. istədiyini daha dəqiq bilir. Daha kamildir. Aha. Və e lilili korxusuna mən deyərdim çəkin çəkingəlliyə gəlincə orada çox səbəblər var ki, hansı ki səbəblərdən biri bəylər tərəfdən yanaşma eləsə ki, maddiyyat maddiyyət yetərsizliyi ilə bağlıdır. Hansı ki düşünür ki, mən oxumalıyam, ondan sonra karyera qurmalıyam, daha sonra mənzil falan. İkinci səbəblərdən biri gələ bilər onun məsuliyyət qorxusu. Bu bəzən o insanlara aid olur ki, Ə böyüdüyü ailədə ən çox qərarlar valideyn tərəfindən verilib. Onun öhdəliyinə düşən məsuliyyətləri valideynlər onun yerinə həll edibdi və bu tip insanlar ümumiyyətlə məsuliyyət altına girməkdən qorxurlar, çəkinirlər. Ailə başçısı olmaq, ata olmaq, ümumiyyətlə bu yükün üzərinə götürmək qorxusu yaşayırlar. Ona görə də bundan qaçırlar daha bir səbəb var ki, hansı ki sərbəstliyinin əlindən alınması kimi düşünülürlər əslində bunu. Bəzi bu bir də olur keç artıq yaşı yuxarı olan insanlarda və yaxud da müstəqil həyat yaşayan, hansı ki tək yaşayır və ümumiyyətlə müstəqil yaşayan insanların evində özünə aid qaydaları olur onların. ki birlikdə, hətta birlikdə yatma onlar üçün problem olur ki, yəni mən öyrəşmişəm tək yatmağa. Mənim müəyyən bir qaydam var. Mən istədiyim zaman dostlarım var, çevrəmim var, onlarla görüşürəm, hansı səyahəti gedirəm falan və bu mənim həyat yoldaşımda problemlər yarada biləcək bizim aramızda. Ona görə çəkinirlər və yaxud da ə, güvənsizlik, məsələn, bu da gəlir, baxın, boşanmalarla bağlı və eyni zamanda da ola bilər ki, bir ə, sevgi artıq münasibət təcrübəsi var ki, bir ə, anlaşılmazlıq olub və yaxud xəyanətə uğrayıb, nəsbə belə bir güvənsizlik yaşayııbdı, o izdən evlənməkdən çəkinməkləri var. Yəni bu kimi bir çox səbəblər vardır. Xanımlara gəlincə isə xanımlarda da eynilə. Yəni burada təkbəyləri əvvəllər deyirəm, yəni bəylər daha çox müraciət edirdisə, bugünkü gün xanımlarda da ə, artıq geniş yer alıb ki, mən ailə qurmaqdan qorxuram, ana olmaqdan qorxuram, ə, daha sonra, <coughs> yəni bir az da irəlilədikdə əslində görürsən, zaten əvvəllərdə belə bir məsələ var idi. Validenlər iş gördürərdilər ki, gələcəyin anasısan daha doğrsa gələcəydə kiminsə gəlinisən və ya xodda bir şeylər öyrətdikdə gələcəyin anasısans sözə altında öyrədərdilər, tərbiyə verirlərdi. Yeni yetmə dövrünə keçid də artıq başlayırdı. Amma mən indi diqqət eləmişəm ki, bir çox tələbələr də belə valideynlər deyir ki, tək oxusun, heç bir iş görməsin heç nə elənməsin. Yəni yeməyi də gəlir. Çoxundan bunu mən duyuram ki, hansı ki çox yanlışdır. Mm -hmm. Yəni biz də tələbə olmuşuq da yeri gələndə və həmen xanımların ə, qorxusu odur ki, mən gedəcəm birdən-birə üzərimdə ə, ev işləri ondansa ayrıca olaraq ə, həyat yoldaşımın vəzifə borcumu yerinə yetirməliyəm, ayrıca analıq borcumu yerinə yetirməliyəm və bir çox gənc qızların qorxusudur ümumiyyətlə qayınana, qayınata ilə birlikdə yaşamaq çox böyük qorxu keçirirlər. O izdən hər kəs ayrı yaşamağın tərəfdarıdır. Belə bir qorxuları da var. O izdən yəni son zamanlarda qeyd etdiyim kimi çox böyük bir yer aldı bu evlilik